tamaşaçılarımız NNN Boxçası efirdədir. Bu dəfə biz sizi kəndlərdən, rayonlardan yox, Abşeron yarımadasından salamlayırıq. Gəlmişik Abşeron yarımadasının ən qədim yaşayış məskənlərindən biri olan Şağan qəsəbəsinə. Burada biz xınayaxtı çəkəcəyik. Bakılıların, yerli əhalinin xınayaxtısı görək necə olur. Şinə tanış olmuşdu. Şinə balnitsada. Xəstələndim, getdim. Kişi də xəstə idi orada. Gördük, bir-birimizi vuruldu. Razılaşdıq, balnitsadan çıxdım. Mindim maşına, gəldim olaraq. Toyda ancaq bunlar olacaqdı. Bəli, bəli. Amma kişilərə buğlama da veriləcək. Almanı kim taparsa, demək bu il onun bəxt açılacaq, ərə gedəcək. Tapmasa, şeirdən, qəzəldən, bayatından, poemadan deyib canını qutarmalıdır. Salam əleyküm. Necəsiz? Sağ ol, hoş gəlmiş. Siz qonaq gəlmişsiniz, yoxsa bu evin sahibisiniz? Demək olar ki, ev sahibiyim. Nəyisiz? Əmisi oğluyum. Hə, lap yal. Başlayayım mı? Salam, mələyküm. Necəsiz? Şükür Allah, sağ olun. Nəyə olursunuz bu evin? Əmisi, gəlinim. Burada kim oturacaq? Burada kişilər. Hə, kişilər bu mağarda oturacaqlar. Bu kişilərin əyləşdiyi mağar. Xınayaxtıda kişilər burada əyləşəcək. Burada yemək zat burada pişirilir. Salam, mələyküm. Niyə? Heç nə hazır deyil, hazırlıq prosesini çəkirik də. Burada ancaq nə pişirəcəksiniz? Lülə tikə. Aha. Lülə tikə, toyuq kebabı. Lülə tikə, toyuq kebabı. Şağanlı toylarda bunu pişirirlər də. Başqa yox, heç nə? Küftə də veririk, parça da olur. Bir verəcəksiniz küftə. İndi ancaq kebab olacaq. Ancaq kebab. Bəli. Manqalı yandıranda xəbər elin gəlin. Salam əleyküm. Necəsiz? Sağ olun. Allah köməyiniz olsun. Allah canınız. Qızımızın anasısınız. Hə, bəli. Allah xeyir versin. Sağ olun, sağ olun. Çox sağ olun. Əzəldən bu Şağanda yaşayırsınız? Hə, əvvəldən. Bura gəlin köçmüsünüz, yoxsa burada anadan olmuşsunuz? Bura həm buralıyam, həm də bura gəlin köçmüşəm. Yoldaşınız haralıdır? Yoldaşım da buralıdır. Bu maraqlı adət ənənəmiz var Şağanda. Deyirlər qəşən xınayaxtılar keçir öz üzünü. Yoxsa bütün xınayaxtılar necə keçirsə, bu da elə keçir. Yox, indi bu biraz artıq olacaq ki, yəni aparıcılarımız olacaq. Hə, biraz müasir formada olacaq. Sizin özünüzün xınayaxtınız olmuşdu da o vaxt. Nə bilim, qonşu gəldi badam xala, əlmi ayağımı xını çəkdi, oğlanın toy axşamısı. Amma indi bizdə amma 5-6 gün qabaqcan, qızım 29-a Allah qoysa gəlin gedəcək, salamatçılıq olsun. Biz amma qabaqcadan eləyirik ki, da bu cür nə olsun da, yaxşı-yaxşı. Onda amma toy axşamı gecə saat 11-də gəlirdilər arvadda, gəlinin əlinə ayağına xını yaxırdılar. Bir də kim istəyirdi başına yaxırdı, leçəyi bağlayırdı. İndi amma o leçəy müasirləşib, qutunun içinə qoyuruq, padar içini, kulokların içini. Hə, hər kəsənə veririk ki, kimin ürəyi istədi, gedər evində çəkin. Səhərdən elə bilən 1-2 nəfərdir, sənin bütün xanımlar buradaymış, necəsiniz? Yaxşıysa, xoş gəlmişsiniz. Həmişə belə süz gəlirsiniz, həmişə belə xeyir işlərdə iştirak eləyirsiniz. Sağ olun, çox sağ olun. Belə evimizin belə sevimli, əziz, hörmətli belə qonağısınız. Belə harada ürəyimiz istəyir, hayanda ürəyimiz istəyir. Bu evin nəyə olursunuz siz? Mən bu evin dayısı, gəlinin dayısı arvadı. Mən buradayım, mən oxudum. Bəbim, can, nənələrimi çox istəyirəm. Çox sağ ol. Rayonlarda Allaha köməklə görürdük səni. Hələ o günlər baxırdım, deyirəm ki, o gün olsun ki, bizimkilərdən də çağıran olsun onu. Axırız gəldin, çıxdın Şağan kəndinə. Gəldin, çıxdın Şağan adına. Xoşbaxt olun, Allah can sağ olun. Bizi çəksin, gəlsin, bizim adət ənənələrimizi də bir. Aləmə bilsinlər, bilsinlər ki, bizdə nə adət var, nə ənənə var. Adət ənənə? Amma xınayaxtısını necə eləyir? Standart hansısa qrupa deyir, gəlin bizim xınayaxtını keçirin. Əvvəllər elə adətlər yox idi, əvvəl özləri hamısı eksprom keçirdi, hamı yığışırdı. Mən özüm gəlin, vedrə dalıyla. Qoca nənələrimiz vardı, o vaxt ki, bədiyə deyirdilər, sonra indi biz meyxana deyirik, onlar bədiyə deyirdilər, bayatlar deyirdilər. Vedrə dalı çalırdılar, bir-birləri ilə dil birləşir, deyişirdilər. İndi elə şeylər... Yavuzda qalan olur, hansı bir misra bayat?
vardı. Yox ha, yadımda qalmayıb. Sizin öz xınayaxtınız elə keçmiş. Öz xınayaxtım elə keçib, vedrə dalıyıb. Məhəmmədlidə, hə. Onda siz bura gəlin köçmüsünüz. Bura gəlin gəlmişəm, xalamın evinə gəlmişəm. Qohuma ərə getmişsiniz. Bakılarda da o adət var da, qohum qohumla evlənir. Yaddan, yaddan qız almırsınız da onu da, hə? Yaddan qız almırsınız, qız vermir. Olur, ey, içimizdə bir az olur da. O da nadir allar. Hə, nadir allar da. Oğlanlar çarəniz yox, oğlanlar bəyəndir. Haradır, sonra da gedirik. Tək istəsinlər, xoşbaxt olsunlar, gedə yalaq. Verə yaparsınlar, xoşbaxt eləsinlər. Nənəmizin bəs xınayaqçısı nətər keçir? Valla, mənim üçün xınayaqçı eləmirlər, ay qızım. Özüm gəlmişim öz ayağımla. Qaçmışsınız da mı bə? Qaçım da. Nəfə oldu bəs o? Elə istədik bir-birimizi, gəldim. Qaynatam qonaqlıq elədi, qoyun kəsdi mənim üçün, oldum gəlin o evdə. Kişi ilə tərtanış olmuşdu? Kişi ilə balnitsada. Kişi ilə balnitsada. Xəstələndim, getdim. Kişi də xəstə idi orada. Gördük, bir-birimizi vurulduq bir-birimizə. Kişi də xəstə idi. Eyni palatada idi. Yox, o kişilər var. Sən də ağ eləmə də. Kişilər alaydı, arvadlar alaydı. Hə, onda kalibrə çıxanda görmüşəm. 57 ildir yaşamışam. Bəniyə sakit-sakit oldu, toy eləmədiniz? Sonra yığıncaq elədilər də, nə bilim, gəldim də, toysuz gəldim. Qız-qızıl verdilər sizə? Hər şey, öylü verdilər. İndi 7 dənə övladım var. 7 övlad olub, 14 dənə. 16 nəvəm var, 9 nəticəm var. Maşallah, Allah ömür versin. Neçə yaşınız var? Qırıq qaynarbada olmuşum, 76. Xəstəxanada bir-birinizi görürüzək kişi ilə. Bir-birinizi... Bağın içində oturmuşdu, Uskamekada. Mən oturmuşdum, o da gəldi, otdu yanımda. Dedim, mən istəyirəm səni. Dedim, mən tanımıram səni, bilmirəm. Sonra anası gəldi, xalaları gəldi, gördü məni. Razılaşdıq, banisadan çıxandı. Mindim maşına gəldim olara. Neçə yaşınız var idi onda? Onda 17. Onda Bakılılarda da, o küftə içindir. Yox, bu lülə içindir. Hə, hə, o lülə içindir. Bu da kebab lülə, hə, kartof lüləsi. Xanım, qızınız olur? Yox, bu mənim qızımdır. O, mının qızı, onun gəlinidir. Bu, mənim nəvəmin öynə gəlmiş, o da mənim nəticələrimdir, deyə, bax, gəlin. Neçə qızı var idi, neçə oğlum? Var, 4 oğlum. 4 dənə loğ gəlinim var, 3 dənə də kürəkənim var. Hansı da gəlinlər var? Burada yoxdur gəlinlərim, heç burada mən elə bir qudayam, qudamın evinə gətirmişəm, bu da anamdır mənə gəlib. Bu gəlinlər niyə oldu belə? Gəlinlər indi hamı elədir də. Hələ özlərinə yer elədilər. Güyəm ki, o vaxt elə gəlin yox idi. Yox, az-az-az. İndikilər onlardan da böyük. Ondakilərin adı çıxınmış. İndikilər onlardan da yaxşıdır. İndikilər məncə daha sakitdilər. Hər kəs başını salır işinə, gücünə, işdə, yorğun arğın evinə. Nə qədər yerlər bu gözlərini elə sakitdilər. Son dilə də doğdum oğulu qaynana, yedinin oğulu qaynana. Oğlu aldığım əlindən çatdab oğulu qaynana. Hə, necədir səhəl üçün? Əla, əla. Ləzəhdidir. Adınız nədir nənə? Şəfiqa. Şəfiqə nənə, neçə yaşınız var? 76 qızım sən. Maşallah, maşallah, Allah mürəkdir. Yaxşıyam, yaxşı qalmışam. Kişi mənə elə yaxşıdır, qaçırmağına baxmayaxşıdır. Ziyəqin sizə kişi yaxşıdır. Kişinin başını yedim, oturdum, yoxdur, kişi gedib. 10 ildir, yoxdur. Allah rəhmətə getdi, kişi qoydu, getdi məni. Yaxçı saxlayıb da, vaxtında yaxçı saxlayıb onu. Yedirdim, içirdim. Yox, salmamışam qızım sən, heç nə. Varımdır, hər şey varımdır. Gəlinlərin də payını vermişəm. Xınaya gəlmişsiniz bugün. Nə bilim, salmadım da, elə belə. Sadə. Gəlinlər yəqin alıb əlvizdən. Yo, gəlinlərin payını vermişəm. Özüm, öz payım, özüm. Cibimdə üçün yaylığım var sonra. Pamaşnik o, bürü palaşım cibimdədir. Yaylıqlarım da üçün yox. Yox. Daha 7 dənə oğlu gəlin, 7 dənə oğlu. Oğlardan qalsın burada. Allah ömür versin. Xanım, siz nə olursunuz buranı? Mən Daysar odur. Biz salat eləyirik. Ancaq onda qohum məqrəbələr yığışır. Qonşu gəlmir. Gələcəklər, qonaqlar da gəlir. Köməyə qonşu gəlmir. Var, qonşumuz da var. Hansıdır qonşular? Hə, laf yaxşı. Ən yaxın qonşular bunlar deyək. Bir evli kimiyik bunlar. Bacımız da verdim. Hə, laf yaxşı. Qırqızılları da taxmışsınız, maşallah. Deyək, xanım taxıb da hamısını. Əllər. Kim verib onlar sizə? Qaynananız verib. Siz taxmamışsınız, sizdə yox. Siz də taxmışsınız. Kim verib bunlar sizə? Qeynanam gətirib o vaxtı. Xalam, bunu. Hə, həm də xalam da, hə, o vaxtı. Bəs bunu? Bu yox, bu yox. Hə, onu da. Xoş gəldin, əvvəlki şeylər. Hə, laf yaxşı. Ay, amma sandıq var. Sandığımız var. Çəkək, baxaq, içində nə var. Yox, bunun sandığı yox. Yolarım da o. Yolarım da o. İçi doludur. İndi bir yana sandıqdır. Böyük sandıqlarda yoxdur. Bu yerlərdə hələ sandıqça yox, daxı. Əvvəldən olmayıb. Yox, bizdə yox. Sizə cehiz verdilər də, qaçanına gəldir. Hər kəsən öz karofkasına, parlıq verdik də, gəlinə də. Yox,
Mənim özümü. Siz gəldiniz ha kişi ilə evə, onların evinə. Sonra isə cehiz verdilər də. Mənim anam gül verdi mənə cehiz. Verdilər cehiz. Qulf 57-ci də nə vardı? Dəmir kravat idi, likin kravatlar idi onda. Yorğan, döşək, qab, qaşıq nə lazımdı verdilər mənə. Sandıq vermədilər. O vaxt sandıq yoxdu sizdə. Bu rayonlarda da sandıq. O mebelin sandıqlardan gətirmişik. Hələ Bakıda, Bakı kəndlərində sandıq adəti yoxdur, vermirlər. Onda sizin simvolunuz nədir? Toyda qızlara cehiz verilən simvol. Qonşularda gətirmirik, qəşəng. Əvvəl padnosdur, indi uca çıxıb səbətlər. Yığırıq hər şeyi səbətə, aparırıq. Kim qonum ağrıba gəlib, hərəsindən bir dənə səbət veririk. Biz də sandıqça yoxdur, o rayonlarda da. Gəlin əlini xınanı yaxandan sonra qaldırırlar, bir dənə oğlan gəlir, oğlan uşağı. O xınanı oğruyur gəlin əlindən, qaçırdı, bey üçün. Əlindən də gəlir, əlinin içindən. Yəni, siz xınanı qoymuşsunuz, qoymuşsa gəlin olsun. Ondan bir barmaq da olsa, uşaq götürür, oğruyur, aparır bey üçün ki, beydən xələt alır. Ki, gəlinin ocundan xını oğruyub gətirmişəm sənə. Onun mənası nədir bə? Onun mənası ya gəlinin xınasıdır da, gəlinin xınasından. Qiymətli olur o gəlin. İndi burada eləyəcəklər də onu? Hə, eləyəcəklər. Hə, qaçırdıcı, hə, bey aparsın ki, gəlinin xınasından o şirinliyi alsın. Yavaş-yavaş qonaqlar gəlir, xonçalına batdı qonaqlar, gələnlər əllərində kimi imkanı nəyə çatır, kimisi əlində şirinliyi, kimisi əlində paxlava, bayaq gördünüz operatorumuzu çəymişdi, xonçalarla gəlmişlər, indi hazırda xanımlar əyləşib masa arxasında söhbətləşirlər. Nətər say nənə? Yaxşı, yaxşı, çox sağ olun. Nədən gəlmişsiniz? Hoş gəlmişsiniz, hələ buradan gəlmişik. Sağanda, əzəldən burada yaşamışsınız. Yox, əzəldən bura gəlin gəlmişim. Bundan qabaq harada yaşayır? Məhəmmədədə. Məhəmmədin aşağılanlar yaman qohum olub, ha? Bayaqdan kimi dindirdim, onlar da Məhəmmədidə. Həri. Sonra nə lazım? Nətər oldu bəs Məhəmmədi ilə aşağı, nətər bir araya gəldi? Qohumluğumuz vardı. Uzaq. Nətər tanış olduq bəs, nətər sevgisini bildirdi. Heç nə? Məktəbdən gəldim, dedilər ki, vermişik səni. Neçəli sinif toxurdunuz onu? 11-də. Biri bitirdiniz, ərə verdiniz. Toyla oldu, yoxsa qaçdı? Yox, toyla qaçmamışıq. Ədəli dedəli. Toyda nə bişirirlər, küftə? Yox, küftə aş eləyiblər. Yox, aşdı. Kebab da öldü. Aşdı. Ancaq aş oldu. Hə, bəli. Xanım belə kimi, siz nə olursunuz bə? Əmrisi gəlinə. Əmrisi gəlinə. Nə gətirdiniz gəlinə? Əmrisi gətirdim. Qəşək qızıllarınız var. Sağlığınıza işlədəsiniz, taxasınız. Şirniyyat gətirdiniz. Bəsi? Əmsi gəlməyir. Nə gətirdiniz? Xonça, şirni. Salam. Oya gətirəcəyiz. Pul atırlar ümumiyyətlə xına yaxtıda, Bakıda. Pul verirlər xına yaxtılarda. Siz pul vermirsiniz deyəsən, hə? Gördünüz də. Gətirdiyiniz hədiyə belə utanc verici hədiyədir, heç kəs adını çəkmir. Əksinə, hədiyənin ucuzu bağlısı olmaz. Əsas odur ki, sahib hədiyə gətirmişsiniz. Hə, deyə xonçalarımızın biri də gəldi. Nə gətirmişsiniz elə? Şirinlik gətirmişsiniz. Siz nə gətirdiniz? Mən də şirinlik. Konfet gətirdiniz. Gördüm bəyəxları. Gizdin-gizdin qoydunuz bura. Ana da gizdin-gizdin götürdü, apardı ki. Oğurluq eləməmişəm ki. Qızlarınızı hamısını taxmışsınız. Baxın bir dənə, bir dənə qəşək gözlə. Hə. 1, 2, 3, 4, 5. Saat qəşəkdir. Biciyi ər tərəfdəndir. Qalanı atamınkilardır. Hə. Onları atamız verir. Onları atamız verir. Mən də oğlum bir sala verəcəm. Gəlinə. Oğluma. Oğul da verəcək gəlinə.